Salam aleykum əziz balıqçılar və balıq həvəskarları, hamınızı salamlayıram. Sizlə mən Samir Əfəndi. Və biz bugün gəlmişik Möhbatan gölünə. Bu dəfə təkəm şanır. Notqana özüm gəlmişəm tək. Gəldim. Deməli, bundan əvvəl 3 dəfə Natiqdən gəlmişik. Aprelin əvvəlləri, martın axırı aprelin əvvəlləri gəlmişik, heç tutamamışıq. Yəni, burada ortada vuruş olur. Qıraqdan düz tuturlar az-az, amma ortadan da heç yer tutmamışıq. Yəni, qamışların arasından botkan heç yer tutmamışıq. İndi də gəlmişik uşaqlar, gənə də qamışların arasında gəlmişəm. İndi orə aprelin axırıdır, paçti mayın əvvəlləridir. Aprelin bugün 27-sidir. Yəni, may ayında orə az qalıb 2-3 gün qalıb. Yəni, cümar eləm ki, orə yəni, inki balıq bugün inşallah vurar. Düzdür, yaman çox atlanışlar var, yəni balıqlar çox atlanırlar. Amma görəkdən inşallah. Keçən əvvəl çox tutandı, amma heç tutamadı. Bu mənzərəni göstərim sizə. Baxın, belə bir yerdir. Qamışdan arasıdır. Bir dənə qabaq tərəf açıdır. Arxa tərəf hamısı qamışdır. İki dənə uç qatmışam uşaqlar. Taplam olsun ikisi də. Görək inşallah nə olur. İndi vırırsa da olsa yaxşı. İnşallah lent alacaq, siz də baxarsınız. Balıqlar yaman atlanır. Görək nə olur inşallah. İzləyin bizi. Kanalda abunə olmayanlar, ilk baxanlar kanalıma çox gəlmişsiniz. Kanalıma abunə olun. Yəni, əvvəlki videolara baxın, çox maraqlı videolar var. İzləyin bizi. Uşaqlar, ilk öncə çörəyi babaya götürəm için belə-belə yumurlayıram. Belə-belə yəni, xəmir kimi. Yəyirəm və atıram. Haplov qatdığım yerlərə. Yəni, hər dəfə orada soruşurlar ki, nə ilə yemləyirsiniz, nə bilim, yemləyir, vabşə, ümumiyyətlə yemləyirsinizmi? Yəni, deyirəm ki, bax, belə eləm, həmin işəmə belə eləm. Çörəyin ikisini belə gün bulayıram. Tutduğum yerə, o haplov qatdığım yerə atıram. Görürsünüz? Beləncinə, bu cür, yəni balıq vurduqca etap-etap atıram. Yəni, mənim üçün 1 saatdan 1, 2 saatdan 1 belə. Onsa burada içi istifadə olunur. Burada ancaq qabıqla oxşanır. Burada qanlı göldür, burada ancaq qabıqla tutulur. İndi onu da göstərədim ki, hansı pavadoq necə eləmişəm, deyəcəm sizə. Bir dənə çıxarım uçqanı, deyəcəm necə taxmışa çörəyi. Deyəcəm. İnşallah izləyim bizi. Gözləyişdən sonra, axı ki, buraya qaldır, o parək olur. Yaxşı görürüz ki, gəlir inşallah. Deyəsən, bobla yaxşı uşaqlar. Hə, bobladır. Görürüz kimi, bobla uşaqlar. Bir bobla gəldi, o birisi də vurur uşaqlar. O birisi də vurur. Uşaqlar. Bu biraz iri babadır. Ooo. Oy, bu nədir uşaqlar? Oblanın iriyinə baxın uşaqlar. Birinin çıxırdaydı, bu amma bir iri gəldi. Baxın. Oy, Əla uşaqlar. Mənim əliyim. Bu oblan. Əla. Ha uşaqlar, baxın. Hər dəfə orada soruşlar ki, necə qırmağı uçqanıdan, yəni necə hansı stilə tutursunuz onu göstərim bizə. Öyrədim ki, necə tuturlar. Baxın, bax, bu necə düzəltməkdir, yəni sistemini düzəlirəm. Baxın, bu stoperdir, stoper, rezin stoperlərdir. Görürsünüz. Bunu, elə bir ki, birinci bunu taxırıq, stoper. Sonra dalıcan bir dənə muncuq taxırıq. Bir boy bir muncuq. Ki, bu stoperi eləməsin də, yəni, nəfə deyərlər, kesməsin.
Sober qonçə kəsməsi, o belə balaca moncu oldu. Sonra dalıcan gətirirəm. Bax, belə bir belə göstərəcəm. Baxın, belə bir dəmirdir, bax, papalı keçirmək üçün. Buna rusca betülürok deyirlər. Betülürok, o belə bir şeydir, balaca. Özüm balaca salmışam ki, paplokku ora keçəcəm. Paplokun odunu leska bağlamışam ki, paplokun bu zavodskoy deşiyi balaca olur. Leskanı bağlayıram, etibarlı olur da, yəni yaxşı olur. Həm də bu sına bilər bu plasması, amma leskanı bağlayan sınmır. Leskanı keçirəm bu dəmirə, bu açıla bilə, görürüz, bu açıldı belə, keçir sonra bağlandı. Bu bağlanandan sonra, baxın, belə bir vəziyyət alınır, görürüz ki, o. Gəlir bu stoper deyəndə, hop deyəndə, görürüz. Bu, bunun dərinliyi ölçənə, bu yuxarı stoper. Sonra aşağıdan da bir dənə gələn, həmən kimi bir dənə stoper, rezin və üstündə də gəlir ki, o, həmin o paplok gəlir bura, halqası buradan keçməsin. Bir də aşağıda olur ki, bunu buradan biraz qaldırsan qruzdan yuxarı ki, qruza dəyib deyansın da, yəni qruza çatmasın daha doğrusu. Ki, burada biz bağlanmış pavadoka dolaşmasın. Sonra altdan da bir dənə düyün vurduq. Quruzun altında. Bax, quruz da burada oynayır. Görürsünüz baba, görürsünüz. Quruz da burada oynayır. Boş qalır, özüm belə qoymuşam. İstəsəz bağla da bilərsiniz, sizə belə boş da qoyur. Mən öz keçirdim, altına bir dənə yenə muncu qoymuşam, balaca. İki bu düyünə gəlib ilişəndə kesməsin düyünü. Və buranı bir dənə düyünlədim. Bu da bir dənə pavadok, düyündən keçirsən buna. Şöv. İki dənə də qarmaq qoyursun, istəsən bir dənə qoyursun. Sən iki dənə qoyursun, belə bir qırmaqdır. 11-li idi. 10-luq 11-li qırmaqlardır. O, keçəndəki videoda göstərmişəm sizə. Bir dəqiqə gəlib göstərim, bir dəqiqə hansı qırmaqlamamışam. Sahildən almışam, o delfin mağazasında. Baxın, o belə qırmaqlardır. 10-luq və 11-li. İkisi də işləyir. 11 biraz böyüdü, 10 biraz balacadır. O belə. Qarəsin, indi mən bura bu saat hal-hazırda 11 bağlamışam. Belə. Sırtınları bağlayırsınız, şualar. Bağlayandan sonra şu. Şöyle indi mən düzdür. İçin taxtım elə belə yoxlamaq üçün. Ama əslində burada qabağa gəlir. İçin prostel belə yax taxtım. Görün. Nə vuruq içsən. Burada əsas qabıqdır. Uşaqlar. Qabığı da bilirsiniz de necə taxmaq lazımdır. Verdim ki. Göstərmişim kesə videomda. Baxın. Bir de göstərim. Bak qabığı götürür belə. O iç hissəsində taxtıq qırmağı. Fırlatdıq. Abratına o bir tərtini çartdıq. Və bunu da artıq kəsirik. Bir göstərirəm. Və qabıq. Və içini taxdıq. Fırlatdıq. Bu tərəfdən çıxartdıq. Hazır. Və atırıq, tuturuq inşallah. Allah hamın balan yetirsin uşaqlar. Şeydəki quruzu da ki, bu 6 qramlı quruzdur məndə. Burada sahilə almışam. Yəni, sahil deyən ki, Delfin mağazasında sahil işləyir, orada sahil, oğlan adı sahil. Ondan almışam, quruzda 5 qram taxmışam ki, bu 6 qramlı quruzu yəni saxlasın. İzləyin biz uşaqlar. Sonra indi nə olur inşallah. Uşaqlar, burada hani o 2 dənə bulan tutdum, sonra daha vurmaz sonra. Ona görə də sizin yerimi dəyişim. Görüm, keçən il o çox balıq tutduğumuz yer var. O tərəfdə görüm, o həmin yer tab biləcəm. Onun üçün qamışlar çox dəyişilib, uzanıb, nə bilim, yerin dəyişib qamışlar. Ona görə mən istəyirəm, gedim həmin yeri tapım, görüm, tapa biləcəm bu yerə oxşar. Sonra oxşar bir yer olsa, bura heç xoşuma gəlməm inşallah. Gəl, nə oldu inşallah, gedək, yolunuz dəyişək. Orada bir nəfər oturub qamışlar, hansı gedim, soğuduğunu alıb tutursa, ona yaxın bir yer oturaq olacaq. Yerlə oturaq fərdə hamısı. Dəyib yanına çıxmaq olar. Gələ görə nə olur inşallah. Hə uşaqlar, gəldik belə bir yer. Gəldik, yəni gəldim. Belə bir yerə gəldim. Böyle. Bir nəfər oturub orada. Yaxınlaşdırıb göz. Bir nəfər oturub orada balıq oturub. Qamışlar olsun. Mən də burada tutmuşam. İçlərinə gələr atmışam, paplokları. Qalmışdım.
Belə olur inşallah. Hə, qardaşlar, yığışıram. Balıq yoxdur. Mən bir daha əmin oldum ki, qardaş, Röşbatan göründə may ayına kimi balığa gəlməyəsən. Aprel ayında bura balıq olmuş, qardaş. Kim nə deyə bilsin? Bir dənə iki dənə o balıq, nə o balıq deyil. Valla. Yəni, mart ayından gələn bura, natiqindən 3-4 dəfə gəlmiş, 3 dəfə gəlmiş natiqindən, bir də mən 4 dəfə də gəlim. Heç nə, nol, sıfır. Qanlı göl də bundan yaxşı, qardaşlar. Bilməm də indi video qısalandı, nə alındı, iki şəhə balığından gedirəm inşallah yine. Siz də kanalı bəyənin inşallah. Abunə olun, baxın, iki şəhə balıq. Görür, bir dənə balıq, bulma da biraz ilgisi. Obla, iki şəhə bulmadı. Ayrı, vətən gölü, mənlə balıq vermədən sən bu gündə. İnşallah, inşallah şəhələr. May ayında gələrik. Yaxşı bağlıq tabi. Gələn görüşlərik. Sağ olun.